Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu üzullardır. Üzullar mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Dərsimizə başlamadan öncə qeyd edək ki, üzullara konkret bir tərif vermək mümkün deyil, çünki üzullar polifunksional birləşmələrdir, tərkibində bir çox funksional qrupları saxlayır. Həmçinin təbii polimerlərdir, azot tərkibli birləşmələrdir. Baxın, bir çox əlaməti özündə topluyur. Və həmçinin zülallar artıq bizə kimya ilə bioloji arasında keçidi verən maddələrdir. Zülalların molekulyçülələri çox böyük olur, nəhəng molekullardır. Molekulyçülələri milyona qədər çatır. Və biz burada artıq bioloji aləmlə kimya və aləmin keçidini görürük, az öncə qeyd etdiyim kimi. Çünki belə deyək, heç bir bioloji funksiyası olmayan atomlar Molekullar artıq hansısa bir bioloji funksiyanı yerinə yetirən molekullara çevrilirlər və bunun nəticəsində zülal formalaşır. Bilirəm, sözlərim biraz qəribə səslənə bilər, amma həqiqətən də zülallar canlı və cansız ailəm arasındakı keçidi, demək olar ki, təmin edən maddələrdir. Yəni biz o keçidi ilk öncə burada görürük. Beləliklə, sözü çox uzatmadan zülallarımızı təsnif etməklə başlayaq. Zulları aşağıdakı əlamətlərinə görə təsnif eləyə bilərik. İlk öncə amin turşu tərkibinə görə zullar tam dəyərli zullar, bir də tam dəyəri olmayan zullar ola bilər. Bu nədən asılıdır? Biz amin turşuları öyrənərkən dedik ki, amin turşuları əvəz olunana bilən və əvəz oluna bilməyən amin turşular olmaqla iki qrupa bölünür. Əvəz olunana bilən amin turşuları həmin amin turşulardır ki, onlar orqanizmin özü tərəfindən sintেজ oluna bilər əvəz oluna bilməyən amin turşuları, həmin amin turşular idi ki, onlar orqanizmdə sinttez oluna bilmir. Yəni orqanizm məcburdu ki, həmin amin turşuları hansısa bir kənar mənbədən təmin etsin. Və amin turşularının mənbəyi bilirsiniz ki, zülallardır, çünki hər bir zülal amin turşu qalıqlarından təşkil olunur. Protein və ya proteid olmasdansa olmayaraq. Və burada biz onu qeyd etməliyik ki, tam dəyərli zülallar, həmin zülallardır ki, onların tərkibində əvəz oluna bilməyən amin turşuların hamısı mövcud olsun. Əgər həmin amin turşuların hamısı o zülal tərkibində mövcud deyilsə, bu zaman həmin zülal tam dəyərlü olmayan zülal hesab olunur. Kimyavi tərkibinə görə isə zülallar protein və proteidlərə bölünürlər. Bu fərqi biz çox zaman görmürük, amma ciddi bir fərqdir. Proteinlər odur ki, onun tərkibində yalnız amin turşu qalıqları mövcud olur. Amma proteidlər odur ki, onların tərkibində həm amin turşu qalıqları mövcud olur, həm də qeyri-zülali hissə mövcud olur. Burda qeyri-zülali hissədən qəsdimiz nədir? Qeyri-zülali hissə dedikdə amin turşu tərkibli olmayan, məsələn, şəkər halqələrinin ya da fosfat qalıqlarının ya da müəyyən nuklein turşu fraqmentlərinin bunun təşkilinə daxil olması, artıq burda qeyri-zülali hissənin, məsəl lipidlərin özünün bura daxil olması qeyri-zülali hissənin olmağından xəbər verir və belə zülallar artıq protein yox, proteid adlandırılırlar. Molekul formasına görə isə züllarımız qlobulyar, bir də fibrilyar ola bilər. Qlobulyar züllarımız kürə şəklində olur, yəni qıvrılmış formada bir e, ip yumağını xatırladır. Fibrilyar züllarımız isə açıq, yəni düz formada olur. Düz deyəndə yəni zənciri bükülmür, bucurl başa düşək. Və ümumi qəbul olmuş qayda belədir ki, spesifik olaraq Sferik zülallar daha çoxsu dəhəllə da olur, nəinki fibrilyar zülallar və həmçinin zülal həllolmaq xüsusiyyətini itirmək üçün e, sferik formadan fibrilyar formaya da keçə bilər. Bu da bir çox bioloji proseslərdə özünü göstərir. Məsələn, qanın laxtalanması, artıq mən kimyə məlum olduğu üçün o qədər dərinliklərini qeyd eləmirəm, amma bu kimi proseslərdə zülal özünün quruluşunu globuliyardan fibrillərə doğru dəyişdirə bilər. İndi isə həllolma qabiliyyətinə görə zullar e, ilk öncə qeyd eləyək ki, həll olan və həll olmayan olurlar. E, və əsasən qeyd etdiyimiz kimi qlobulyarlar həll olanlardır, fibrilyarlar isə əsasən həll olmayan olur. Lakin bu əsasən qəbul olunmuş qaydadır, yəni istisnalarımız təbii ki də ola bilər. E, həll olan Zullarımız özləri də spirtdə və suda həll ola bilirlər, amma ümumiyyətlə spirtlər zulluların əsasən həll olma xüsusiyyətlərini mənfi təsir eləyir. İndi bunu biz növbəti slaydlarda əyani olaraq görəcəyik. Beləliklə davam edirik. İndi isə peptid zəncirindən danışaq. Peptid zənciri nə idi? Biz amin turşuları öyrənərkən orada peptid rabitəsi deyə bir rabitədən danışdıq. O rabitə həmin rabitə idi ki, amin turşuları bir-biri ilə əlaqələndirirdi. Daha doğrusu amin turşu qalıqlarını birbiriyle alakalendirirdi. Bakın burada gördüğünüz azot ve karbon arasındaki rabiteye peptid rabitesi değildir. Burada gördüğünüz bu peptid grubudur ve peptid rabitesi hesabına peptid zinciri gördüğünüz gibi formalaşıp ve bu peptidin adı dedik ki amin turşu kalıklarının adıyla olur. Mesela burada eğer 1, 2, 3, 4 tane amin turşu kalıkı varsa bu bir tetrapeptit hesab olunur. Peptidlərdə e, rabitə yaradan dedikcə peptid rabitəsidir və amin turşu qalıqları peptid rabitəsi hesabına bir-birilə əlaqələnərək zülal əmələ gətirir. Deməli bizim amin turşularımız bir-birinin ardınca birləşir, çoxlusaid amin turşularımız və beləcə zülalın birinci quruluşu, yəni ilkin quruluşu formalaşmış olur. Zalın ilkin quruluşundan başqa onun başqa quruluşlar da var. Mən buna zalın quruluş səviyyələri derdim çünki get-gedə mürəkkəbləşir zalın quruluşu. İlkin quruluş peptid rabitələri hesabına əmələ gələn bu gördüyünüz ilkin xəttli quruluşdur. Ondan sonra o ilkin quruluş qıvrılır. Qıvrılmanın səbəbi burdakı rabitənin bucaq xüsusiyyət olmağıdır. Bu qıvrılır və qıvrılma zamanı da spiralvari bir forma alır. Spiralvari bir forma alındığı zaman Buradakı funksional qruplar bir-birləri ilə hidrogen rabitəsi yaradıb həmin spiralvari formanı stabilləşdirirlər. Spiralvari forma özü bir borunu xatırlatsa əgər bizə, həmin borunun müxtəlif hissələrindən, o borunun ə, üzərindəki funksional qruplar bir-birləri ilə disulfid körpüsü, duz körpüsü, mürəkkəb efir körpüsü yaradıb həmin böyük borunu bir neçə yerdən bir-birinə bağlaya bilirlər və bunun nəticəsində də zülalın üçüncü quruluşu yaranır. İndi şəkillərdə biz bunu daha aydın görəcəyik. Və bu 3-cü quruluşda bir çox zülal artıq öz funksiyasını yerinə yetirməyə başlayır. Əgər zülal daha mürəkkəb quruluş arxasında dəsə, o zaman keçir 4-cü quruluşa. 4-cü quruluş yaranarkən adətən burada bir neçə 3-cü quruluşlu fraqment iştirak edir və bunların tərkibinə qeyri-zülali hissə də daxil olur. Məsələn, hemoglobin buna ən yaxşı misal ola bilər. Və bu zaman biz van der Waals qüvlərinin təsirini görürük. Yəni baxın 4-cü qrupun formalaşmasında əsasən van der Waals qüvələri, yəni molekullar arası qarışıqlı təsir qüvələri böyük rol oynayır. Elə bu səbəbləndir ki, cızalın 4-cü qrupu asan dağılır, nəinki onun 2-ci və 3-cü qrupluşları. İndi isə zülalın həmin o 4 quruluşunu buradan nəzərən keçirək. Bu az öncə haqqında danışdığımız birinci quruluşdur və hər e, birləşmə nöqtəsində bir molekul su ayr, bir molekul suyun ayrıldığını qeyd etmişdik. İlkin quruluş əmələ gəldi. İlkin quruluşda olan zülal, dediyimiz kimi, ilk öncə burlaraq spiralvari ikinci quruluşu əmələ gətirir. Bu zülalın ikinci quruluşudur. İkinci quruluşda olan zülal daha da qıvrılır. Baxın, dedim boru şəklində və bir-birinə müxtəlif yerlərdən bağlanır və zülalın üçüncü quruluşunu əmələ gətirir. Bütün zülallar yox, bəzi zülallar 3-cü quruluşda olarkən bir-birlərlə görüşürlər və müxtəlif 4-cü quruluşumuza əməli gətirirlər. Burada niyə deyirəm bir-birlərlə fikir verin. Bu 4-cü şəkildə iki rəngli zülal fraqmenti var və bunların hər biri 3-cü səviyyədə olan bir zülal fraqmentləridir. Bunlar bir-birlərlə birləşib 4-cü quruluşu əməli gətirir və bu zaman dediyimiz kimi tərkibinə qeyri-zülali hissə də daxil ola bilər. Vezirin bu qədər mürəkkəbliyi bizi qorxutmur. Bizə əsas lazımdır ki, ilkin zəncir normal qurulsun. Əgər zülalın ilkin zəncirində amin turşu ardıcılığı doğru seçilibsə, bu zaman zülal özü ikincili quruluşunu, sonra üçüncüli, sonra da dördüncüli quruluşunu bərpa edib öz funksiyasını yerinə yetirə bilər. Və təbii ki, zülallar funksiya yerinə yetirərkən bəzən quruluş geri və irəli doğru da çəkilə bilər. Məsələn, əgər təsəvvür eləyin ki, bizim aləmiz isti bir əşya toxunur və buradan beyinə siqnal göndərilməlidir və bu zaman biz bəzi zonaların quruluşunun 4/3-ə keçməsini görürük ki, bu da hər hansı bir siqnalların göndərilməsi üçün vacibdir. Təbii ki, bu biologiyada daha çox öyrənilir, sadəcə mən bunu qeyd etmək istədim. Bir şey də qeyd eləyək burdan keçməzdən öncə. Əgər biz həqiqətən də doğru üzlalı sintizələşdirmək istəyiriksə, istəyiriksə o üzlalı bizim verdiyimiz funksiyanı yerinə yetirsin, ilkin zənciri düzgün qurmalıyıq. Əgər ilkin zəncir düzgün qurulsa, qeyd etdiyimiz kimi digər quruluş formalarını üzlalı özə alır və funksiyasını yerinə yetirməyə başlayır. İndi isə zülalların kimyəvi xassələrinə gəldik. Ümumiyyətlə zülalların kimyəvi xassələri haqqında dastanlar yazmaq olar, çünki onların tərkibinə bir çox funksional qruplar daxildir və onların hərəsinin özünün bir çox kimyəvi xassələri var. Lakin orta məktəb kimya kursu olduğu üçün biz vəziyyəti o qədər qəlizləşdirmirik və zülalların əsasən 3 kimyəvi xassəsinə baxırıq. Birincisi onların hidrolizidir, ikincisi denaturasiyasıdır, üçüncüsü isə zülalların renaturasiyasıdır. Bunlar haqqında gəlin ətraflı məlumat verək. Bu gördüyünüz üzulanın hidrolizidir. Biz qeyd etdik ki, iri molekullu birləşmələr hidroliz etdiyi zaman öz monomerlərinə çevrilirlər və ya monomerlərini əmələ gətirirlər. Bu bizə yad olan bir şey deyil. Məsələn biz bunu nişastada gördük. Orda var idi iri molekullu birləşməmiz hidroliz reaksiyası ilə. Burada isə biz zulları hidroliz edirik və hidroliz nəticəsində əmələ gəlir amin turşuları, yəni zalların monomerləri bir növ, belə deyək. Monomer anlayışı ilə biz polimerlər mövzusunda ətraflı tanış olacağıq. Burada qeyd olunmalı olan məsələ odur ki, bu prosesi turşu müxtədə aparmaq olar və ya fermentlərin təsirindən də bu prosesi aparmaq mümkündür. Bunları da qeyd elədik. Və indi isə denaturosiyadan danışaq. Denaturosiya nədir? Denaturosiya zülalın təbii quruluşlarının pozulmasıdır. Məsələn, dördüncül quruluşun pozulub üçüncü quruluşa keçməsi və ya üçüncü quruluşun pozularaq ikinci quruluşa keçməsi bu proseslər olur denaturosiya, yəni təbii quruluşun pozulması. Denaturosiyalarımız özləri dönən və dönməyən ola bilərlər. Əgər denaturosiya edici maddə Əgər sərin uzun müddət göstərmirsə, bu zaman denaturasiyamız dönən denaturasiya olur. Yəni əvvəlci quruluşunu zəlal bərpa eləyə bilir. Yox əgər aqressiv mühitin təsiri uzun müddət davam eləyirsə, bu zaman denaturasiyə dönməyən ola bilər. Məsələn, bunu belə e, misalla göstərək. Məsələn biz yumurta zülalını e, spirtin duru məhlulunun təsirinə məruz qoyduğumuz zaman o denaturasiya bizdə dönən olur. Yəni bir müddət sonra zülal qayıdıb öz quruluşunu bərpa eləyir. Amma əgər biz onu spirt məhlulunun e, belə deyək, e, qatı spirt məhluluna məruz qoysaq, az, bu zaman əmələ gələn denaturasiya artıq dönməyən olur və zülal qayıdıb öz ikincili, üçüncülü quruluşlarını bərpa eləyə bilmir. Yəni bu fərq burdaydı. Bir də qeyd etdiyimiz kimi renaturasiya da var. Renaturasiya nədir? Baxın, burada birinci proses əgər denaturasiyadırsa, burda göstərək. Bu birinci proses əgər denaturasiyadırsa, bu ikinci proses olur renaturasiya. Yəni pozulmuş quruluşun geri qayıtması, bərpa olunması bu olur renaturasiya. E, burada məsələ ondan ibarətdir ki, baxın bu çox incə bir məqamdır. Denaturasiyanın Eh, hidrolizlə qarışdırılmaması vacibdir. Baxın, denaturasiya zamanı biz maksimum zülalın birincili quruluşuna qədər düşə bilərik. Əgər birinciliq quruluşa zərər yetirildisə, yəni amin turşular əsas zəncirdən ayrıldısa və ya əsas zəncir qırıldısa artıq bu hidrolizdir. Yəni e, denaturasiya ilə hidroliz arasındakı sərhəddi keçməmək lazımdır. Birincili quruluşa qədər apardığınız çözümləmə prosesi türkər demiş olur denaturasiya. Əgər siz birincili quruluşa, yəni ilkin quruluşa amin turşu ardıcılığına zərər verirsinizsə və ya o quruluşu dağıdirsizsə və ya ondan heç olmasa bir dənə belə amin turşu qopardırsınızsa, bu artıq hidrolizdir. Yəni bu e, denaturasiya deildir. Bunu da bu şəkildə yada saxlayaq. Zülalların rəng dəyişmə reaksiyalarını öyrənəcəyik, lakin ümumiyyətlə hamımızın zülallar haqqında bildiyi bir məsələ var ki, əgər lələk qoxusu gəlirsə, deməli orada zülal var. Çünki zülallar qızdırıldığı zaman termiki parçalanmaya uğrayanda biz onlardan lələk qoxusu duyuruq. Bunu bir çox zülallı maddələrin yanması zamanı və ya qızdırılması zamanı biz müşahidə edə bilərik lələk qoxusunu. Lakin zülalanların təyinindən danışmaq biraz e, çox absurddur. Niyə absurddur? Çünki zülalanın tərkibində bir çox funksional qrup var və siz zülalanı təyin edirəm dediyiniz zaman onun bütün funksional qruplarını cəray təyin edirsiniz. Ona görə də biz orta məktəb kimyasında sadələşdirilmiş formada bu gördüyünüz 3 atom və atomlar qrupunun təyininə baxırıq. Birincisi peptid qrupunun və ya peptid rabitənin təyini idi. Peptid rabitəni necə təyin edəcəyini öyrənəcəksik. Sonra əgər zülalda aromatik halqa varsa, onu necə təyin edə bilərik? Ona baxacağıq və nəhayət biz baxacağıq ki, orada kükürd atomu varsa, o kükürd atomunu biz necə təyin edə bilərik? Cədvəldən də gördüyünüz kimi, peptid rabitəsini təyin eləmək üçün üzralığımızı məruz qoyuruq mis sulfatın məhlulunun təsirinə və bu zaman qırmızı bənövşəyi rəng əmələ gəlir və bu da peptid rabitəsinin təyini hesab olunur. Yəni bununla biz orada peptid rabitəsi olduğunu deyə bilərik. İkinci isə aromatik nüvənin olub-olmadığının təyinidir. Əgər üzralı qatı nitrat durusunun təsirinə məruz qoyursunuzsa, bu zaman sarı rəng əmələ gəlir. Bunun hakkında yadınıza bir meseleni salmak istedim. Daha doğrusu iki meseleni. Bir, aromatik karbohidrojenler ve onların törümelerini giydirilende biz dedik ki piknin turşusu sarı renkli kristal maddedir. Bu bir. İkincisi də dedik ki, nitrat turşusu dəriyə düşdükdə sarı ləkələr əmələ gətirir. Bu da 2. Yəni bütün bunlar o əvvəl öyrəndiyimiz mövzular indi züallarla əlaqələndirəndə bizə daha aydın olur ki, niyə dəridə məhz sarı ləkələr əmələ gəlirdi. Bununla bağlı sualınız olsa, aşağı yazarsınız, müzakirə eləyərik. Məncə artıq nə demək istədiyimi başa düşdünüz. Və kükür atomunun təyini. Əgər bizim molekulumuzda kükür atomu varsa, onun təsir eləyirik daha doğrusu üzalın özünə təsir edirik quruşun asetatla. Eee burada quruşun iki asetatla təsir etdiyimiz zaman formulda orada yerləşdirmişəm. Bundan sonra isə məhlulə əlavə edirik natrium hidroksid. Bu iki maddənin təsirinə məruz qalan üzal quruşun sulfidin, quruşun iki sulfidin, doğru adını qeyd eləyək, quruşun iki sulfidin qara çökmüntüsünü əmələ gətirir və bu qara çökmüntü sayəsində də biz təyin edirik ki, həmin üzalın tərkibində doğrudan da kükürd var imiş. Bu da bu şəkildə Beləliklə zallar haqqında başladığımız söhbətimizi burada bitirdik. Bəyənməyi yaddan çıxarmayın, çünki bu videolarımızın daha çox kütləyə yayılması üçün vacibdir. Paylaşmaq arzu etsəniz, paylaşa bilərsiniz kimlərləsə. Aşağıda kuizimiz var. Kuizimizi işləyin. Nəticəniz 80%-dan aşağıdırsa qayda video dərsimizi bir də izləyin və nəhayət rəy bölməsi ixtiyarınızdadır. Müzakirə etmək istədiyiniz, maraqlandıran sizi bütün təklif və iradlarını səmçinin aşağıda rəy bölməsində qeyd oluna bilər. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşənə qədər deyirəm, hələlik.